Azərbaycan tarixini özündə əks etdirən ən mühüm əsərlərdən biri Dəli Kürdür. İsmail Şıxlının əsərindəki Cahandar Ağa yazıçının öz babası olub. Həmin əsərdə Azərbaycan xalqının 19-cu əsr həyatı təsvir edilir. 1969-cu ildə həmin əsər əsasında eyni adlı film çəkməyə başlayırlar. Filmdə Cahandar Ağanı canlandırmaq üçün bir neçə aktyor arasında seçim edilməli idi. Həmin aktyorların arasında Ədil İskəndərov da vardı. Lakin rejissor Hüseyn Seyidzadə bu rola Ələddin Abbasovu seçir. Dəli Kür filminə qədər Ələddin Abbasov cəmi bir neçə filmə çəkilmişdi. Amma bu ona Cahandar Ağa kimi böyük rolu canlandırmağa heç də mane olmadı. Filmdə aktyorun danışıqlarını Həsən Ağa Salayev səsləndirib. Ələddin Abbasov Cahandar Ağa obrazı haqqında deyib ki, mən atamı xatırlayıram. Mənim atam da Cahandar Ağa kimi həmişə at belində dolanıb, zəhmindən qan ağlayırmış övladları. Bütünlüklə o gəlib dururdu gözümün qabağında. Filmdə həmçinin Sovet dövründə ilk dəfə olaraq Novruz bayramının geniş təsviri verilib. Novruz bayramınız mübarək.